Dünyanın ən böyük kruiz gəmsəsi Royal Caribbean şirkətinə məxsus dəniz ikonası adlı gəmi Miami limanından ilk səyahətinə başlayıb. Titanikdən təxminən 5 dəfə böyük olan və maye qazla işləyən gəminin 20 güvertəsi var. Ağırlığı 250 min ton, uzunluğu 365 metrdir. 7600 sərnişin daşımaq potensialına malik gəminin 3000-ə yaxın heyət üzvü var. Şərqi Karib hövzəsini əhatə edən ilk səyahət 7 gün davam edəcək.